Bu gün günümüzdə piyələnmənin müalicəsində tətbiq olunan bariatrik cərrahi əməliyyatlar zamanı ən çox rast gəldiyimiz və ən çox verilən suallardan biridir. Hansı növ piyələnmələrdə bariatrik əməliyyatda göstərişdir? Yəni, bariatrik cərrahi əməliyyatlar, arıqlama cərrahisi və ya piyələnmə cərrahisi kimlərdə tətbiq olunmalıdır? Bu ən çox rast gəlinən suallardan biridir və bu sualın cavabını verməkdən ötürü mən sizlərin nəzərinə Dünya Bariatrik Assosiasiyasının 2006-cı ildə yenidən baxılmış protokolu nəzərinizə çatdırmaq istəyirəm. Bu protokol əsasında bariatrik cərrahiyə piylənmənin ölçülməsi ilə nəzərə çarpan bir əməliyyat növüdür. Piylənməni necə ölçürük biz? Hər bir insan öz boyunun kvadratını alır, əldə edir və sahib olduğu çəkini boyunun kvadratına bölünür. Əgər alınan rəqəm, yəni sahib olduğumuz çəkini boyumuzun kvadratına böldükdən sonra alınan rəqəm 25-ə qədərdirsə biz normal çəkiyə malik olan insanıq. 25-dən 30-a qədər isə biz kökəlmiş insan hesab olunuruq. 30-35 artıq birinci dərəcəli piylənmə, 35-40 ikinci dərəcəli piylənmə, 40-dan 50-yə qədər üçüncü dərəcəli piylənmə və ya həddindən artıq piylənmə və ya aşırı piylənmə deyə gündəmə gəlməkdədir ki, 50-nin üstündəki piylənmələr isə bunlar artıq dərəcəyə gəlmir və həddindən çox morbid və yaxud da aşırı piylənmə deyə bugün günümüzdə gələn mövcud mövzulardan biridir. Bədən kütlə indeksi 40-ın üzərindədirsə və o pasient dəfələrlə dietadan effekt ala bilməyibsə və mütləq bariatrik cərrahi əməliyyat olunmalıdır. Bu dünya protokoludur. Hazır standart protokollardan biridir. Bədən kütlə indeksi 35-in altındadırsa, bu ən çox rast gəldiyimiz problemlərdən biridir ki, bu pasientlərə əməliyyat olmaz. Çünki o insanlar artıq dieta, fitness, idmanla effektiv arıqlama əldə edə bilmə şansına malik olan insanlardır ki, onların bu şansı hələ tükənməyibdir. Bədən kütlə indeksi 35-40-ın arasında olan insanlarda isə mütləq və mütləq yenə protokola diqqət ayırmalıyıq və bu insanlarda əgər bədən kütlə indeksi 35-40-ın arasındadırsa, pasient dəfələrlə dieta saxlayıb, effekt əldə edə bilməyibsə və ya effekt əldə edib, arıqlayıb, sonra yenidən kökəlib, həmin çəkisinə gəlib çatıbsa və piyələnmə nəticəsində yaranmış hər hansı bir xəstəliklərdən biri, insulin rezistentliyi, yağlı qaraciyər sindromu, yuxu apnoe sindromu varsa, o zaman əməliyyat olunmalıdır. Yəni, buradan belə bir qərar çıxardırıq ki, qısa olaraq, bədən kütlə indeksi 35-in altında olan insanlarda bariatrik əməliyyatların aparılması tövsiyə olunmur və məqsədə uyğun deyil. Ona görə tövsiyə olunmur, məqsədə uyğun deyil ki, bu insanların dieta ilə, fitness ilə, konservativ yollarla, qeyri-cərrahi yollarla arıqlama şansları var və bu şans hələ tükənməyibdir. Onu yoxlamaq və sonuna qədər getmək lazımdır. Bu şans tükəndikdən sonra bariatrik cərrahi əməliyyatlara müraciət etmək olar. Bədən kütlə indeksi 40-ın üzərindədirsə, artıq bu zaman bizim qeyri-cərrahi yollarından istədiyimiz effekt əldə etməyimiz çox təsadüfü və çox ağır olur. Mütləq bariatrik cərrahi əməliyyat olunmalıdır. Bədən kütlə indeksi 35-40-ın arasındadırsa, bu insanlarda əlavə yanaşı gedən xəstəlikləri varsa və dietadan effekt görməyibsə, biz o insanları əməliyyat edə bilirik. Qısa bir son olaraq bu çıxışımızın sonunu yekunlaşdırırıq. Bədən kütlə indeksi 35-in altındadırsa, əməliyyat olmaz. 35-in üstündədirsə, əməliyyat haqqında düşünmək lazımdır artıq, deyə bilərik.